Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gözəllik salonunda şok əməliyyat. Tutulanlar var Lənkəranda gözəllik salonunda 12 kilograma yaxın narkotik və saxta abuş dolular aşkarlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan məlumat verilib. Bildirilib ki, Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində dövriyyədən külli miqdarda narkotik vasitə çıxarılıb. Əldə edilən əməliyyat məlumatları əsasında şübhəli şəxs qismində Lənkəran rayon sakinləri İsmail Hüseynli və tanışı İlahə Məmmədova saxlanılarkən onlardan ümumilikdə 12 kilograma yaxın narkotik vasitə, o cümlədən 9 kilogram 224 qram heroin, 2 kilogram 330 qram metamfetamin və 23 ədəd saxta 100 ABŞ dolları əskinasları aşkarlanaraq götürülüb.